Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinizin minnettarım bizi izlediğiniz için. Tanışını qətlə yetirməkdə şübhəli bilinən meyxanaçı Rəşad Dağlı prokurorluğa gətirilib. Bir qazı apaya istinadən xəbər verir ki, hazırda Qaradağ rayon prokurorluğunda meyxanaçının təqsirləndirilən şəxs qismində cəlb edilməsi işləri aparılır. Qeyd edək ki, Rəşad Dağlı kimi tanınan məşhur meyxanaçı ötən gün qonşusunu qətlə yetirib. Qaradağ rayon Ölkbatan qəsəbəsində Rəşad Əmirovla qonşusu 1979-cu il təvəllüdlü İskəndər Mehdiyev arasında mübahisə zəminində dava düşüb. Rəşad Əmirov bıçaqla qonşusunu ürəyinə zərbə indirərək onu qətlə yetirib. 1984-cü il təvəllüdlü Əmirov Rəşad Vaqifoğlu polislər tərəfindən saxlanılıb.